Günəşin üzünü ay örtür gecə. Baxıram saata, zaman getməyir. Düşürsən yadıma, mən dözüm necə? Bu həsrət, intizar yenə bitməyir. Yenə boş otaqla qalıb baş-başa, ürəklə həsrəti çəkirik qoşa. Qismətim deyir ki, bunu da yaşa. Sənin üçün darıxıram, neyləyim? Başımı rəsminlə gündüz qatıram. Rəsminlə nə qədər danışmaq ola? Desəm, ağ yalandır, gecə yatıram. Buludlar dərdimi eşitsə dolar. Sən danış, mən də səni dinləyim. Sən danış, mən də səni dinləyim. Mən də sənə sözlərimi söyləyim. Dinlə sənə, bir itiraf eləyim. Canım gözüm, darıxıram, neyləyim? Canım gözüm, darıxıram, neyləyim?